Uşağımda yanıq. Pul lazımdır, kömək lazımdır. Hacı Nuranın çağırışına səs verən xeyriyyəçilər bir körpənin həyatını xilas etdilər. Ad, san, pul, dövlət, hər şey yalandır, can sağlığı. Bu dəfə komandamız nəğməkar şairə Şərafət xanım üçün səfərbər oldu. Yaş öz işini görür. Damarlarında müvəqqəti bir qeyri-müntəzəmlik yaradı. Dərman müalicəsi ilə aparılmalıdır. Həkim tərəfindən indi 2 dəfə olunmalıdır. İkinci həyat birazdan. Özünün söz işığına toplayan bir qadın var. Minlərlə şeir, yüzə yaxın poemaların, dillər əzbəri olan mahnıların söz müəllifi Şərafət Dağıstanlı. O, indiki Dağıstan ərazisində yerləşən Cilxor kəndində anadan olub. Atası və qardaşı 2-ci Dünya müharibəsində itkin düşüb. 5 il sonra anası Tamam xanım Samur çayında boğularaq dünyasını dəyişib. Ata-anasını itirən Şərafət xanım 2 qardaşı ilə birgə Azərbaycana köçür. Bütün bu hadisələr baş verəndə onun 6 yaşı var idi. Ağrılı günləri çox olsa da böyüdü və arzularını həyata keçirməyə başladı. Moskvada da oxumuşam, Dünya Ədəbiyyat İnstitutu qurtarmışam. Burada Mircalan müəllim bizə dərs deyirdi, buradan yaxşı tələbələri, Cabir Nuruzlu, mənəm, Nəriman müəllim, Həsənzadə kimi adamları bizi göndərdi Moskvada. Oxudum, qutardım. Ömür boyu telestudiyada işləmişəm, kinestudiyada işləmişəm. Dağıstanda doğulmasına baxmayaraq, o öz şiirlərində hər zaman böyüyüb boya başa çatdığı, çörəyini yiyib, suyunu içdiyi Azərbaycanı vəsf edib. Dünya Azərbaycanlılar Konqresinin daimi üzvüyəm. Aziya, Afrika, Latinski, Amerika Konqreslərində dəfələrlə iştirak eləmişəm. Düşsəm də taqətdən, qocalsam da mən, gəzərəm yolları gündə 1000 kərə. Çünki bir aşiqəm körpəliyimdən, ürəkdən, ürəyə yol çəkənlərə. Bəlkə də o yazdığı bu misraların bir gün gerçək olacağına inanmazdı. Amma həyat öz işini görür. Gündə 1000 kərə getdiyi yolda başına bir hadisə gəlir. Yıxıldım belimlə. Elə belə ki, mənim talimə yazılıb, o vaqonu yuxarıdan çırpıdılar açıq. Bu içəri keçən qapı yoxdur, orada rüçqalar baxır. Çırpıdı, girdi bura. Qabırğalarım tındırdı. Qabırğalarım, hə. Necə getirdilər məni evə. Çox iğnələr vurdu, mazlar nə qədərdir, yara eləyib edim mazlar çəkməkdən. Şərafət xanım 70 ilə yaxındır durmadan yazır. Nə sözü tükənir, nə də ki qələmi. Bəlkə də onu yazmağa sövq eləyən heç kimə demədiyi dərdləridir. 81 yaşlı şairənin yalnız bir istəyi var. Ağrılarını, acılarını, kədərini kağıza tökmək. Yazıb yaratmaq. Ad, san, pul, dövlət, hər şey yalandır, can sağlığı. Nə olur olsun, o an çörək olsun, can sağlığı olsun insana. Bundan sonra da Allahın vergisi də yazmaq istəyirəm. Mahnılar dillər əzbəri. Arif babayı oxuyur, Könül Xanbici. Kimlər oxumur muğamda bağban məni yararım. Bir çiçəyəm aldılaşı, üstəki şeh üzük qaşı. Sevmirəm boranı dışı, sevmirəm boranı dışı. Külək məni yaralama, çəmənlərdən aralama. Sevmirəm boranı qışı, sevmirəm boranı qışı. Külək məni yaralama, çəmənlərdən aralama. Çəmənlərdən aralama, çəmənlərdən aralama. Adətimiz üzrə ilk olaraq iştirakçımızı sağlamlıq və gözəlliyin harmoniyası olan Harmoniya Klinikasına apardıq. Klinikanın Gülərüz heyəti Şərafət xanımı qəbul edib öz peşəkar həkimlərinə yönətdilər. Əvvəlcə onun pozitivliyini geriyə qaytarmaq, bütün hadisələrə nikmin yanaşmasını təmin etmək üçün Harmoniya Klinikasının psixoloqu Elmir Əkbər onu qəbul etdi. Yuxunuz necədir? Yuxunuz necədir? Necə yatırsınız? 1 il. Aha. 1 il.
Mən elə gəlir ki, Şərafət xanım, bu vaxtında siz biraz həyatı, belə deyim də, bəli, çətin olubdur və tam lazımı formada tənzimləməmişsiniz. Görürsünüzmü? Çünki indi deyirsiniz, bax, bugünkü gündə ev yox, şərait yox. Səbəb nədir? Səbəb odur ki, vaxtında imkan olanda bunları eləmək, eləməmişsiniz. Həyatınızı psixoloji baxımdan doğru şəkildə istiqamətləndirməmişsiniz. Çünki bilirsinizmi, həyatda indi o qədər şair, gözəl şair olmaq olar, gözəl sənətkar olmaq olar. Amma mütləq şəkildə hər bir insan öz həyatını psixoloji baxımdan doğru istiqamətləndirməyi bilməlidir, doğru tənzimləməyi bilməlidir ki, yəni bu günü yox, bir 10 il sonranı, 20 il sonranı, 30 il sonranı düşünərək həyatını düzgün qurmalıdır. Şərafət xanım demək olar ki, bütün ömrünü Azərbaycan ədəbiyyatına həsr edib. Dövrü mətbuatda şeirləri, poemaları çap edilib. Bir çox sevilən mahnıların söz müəllifidir. Durmadan çalışmaq Şərafət xanımın səhətinə də təsirsiz ötüşməyib. Bel və ayaq ağrıları ona rahat hərəkət etməyə imkan vermir. Taqətdən düşən bu qadının köməyinə Harmoniya klinikasının peşəkar fizioterapevti Xatirə Heybətova çatdı. Xanımı müayinə elədik. Müayinə zamanı məlum oldu ki, bel nahiyəsində yırtıq əlamətləri var və boyun döş nahiyəsinin osteoxondrozu, miyazit var. Bundan başqa artroz, ayaq nahiyəsində varikoz genişlənmə, tromblar, bu kimi əlamətlər müşahidə olunur. Buna əsasən, yəni xanımın 80 yaşı var və demək olar ki, ağrıların təsirindən uzanmaq mümkün deyil və bu nöqteyi nəzərdən onun müalicəsi mümkün qədər dərman, nevropatoloqun müşahidəsi ilə dərman müalicəsi ilə aparılmalıdır. Xatirə xanımın göndərişi əsasında bu dəfəki iştirakçımıza da 20 ildən çox iş təcrübəsi olan Rusiya Federasiyasında, sonradan Qazaxıstan Respublikasında həkim nevroloq psixiatr kimi çalışmış Vüsal Əzimov qəbul etdi. Şərafət xanımın müayinə zamanı belində olan ağrılar daha çox aşkar elədik. Yəni ayaqlarını qaldırdığımız zaman, yəni ayaqları sindromun adı, simptomun adı Lassek-in asılma simptomu deyirlər. Lassek simptomu müsbət gəldi. Yəni hər iki ayaqda qaldırdığımız zaman beldə ağrılar verdi. Bu daha çox beldə olan yırtıqların və ya protruziyaların əlamətlərindən biridir. Müayinələrdən də keçib, yəni həqiqətən o müayinələr təsdiq olunmuşdur ki, yırtığı var. Bundan başqa əlavə olaraq travma aldığına görə posttravmatik ağrılar da vardır. Bizim diaqnozumuz əsas işyazilə gedən lumbago oldu və müvafiq müalicələri yazdıq. Ağrıların nisbətən azalmasına, yəni azalmasının effektini alacaq inşallah. Son dövrlərdə bütün dünyanı bürümüş pandemiyanın insan psixologiyasına da təsiri az deyil. Elə buna görə də insan daim öz əhval-ruhiyyəsini yüksək tutaraq problemlərdən çıxış yolunu axtarmaqdan bezməsin. Son zamanlar daha çox insanlar yəni bu koronavirusla bağlı olaraq daha çox evlərə qapandı. Yəni evlərdə olduğuna görə insanlar daha çox stres faktoru üstələdi. Yəni bizim dildə nevroz daha çox üstünlüyü gəldi. Panik atakı keçirən insanlar, depressiyada olan insanlar bunu daha ağır keçirdilər. Panik atak anidən başlayan güclü nigarançılıq hissi və qorxu tutmasıdır. Bu nigarançılıq və qorxu hissi 10 dəqiqə içində artaraq ən üst nöqtəyə vurur. Sonra tədricən azalmağa başlayır. Sonunda yoxa çıxır. Panik halda çox şiddətli hisslər yaşaya bilərik. Bizim məsləhətimiz hər zaman panik atak xəstələrinə və depressiya olan xəstələrinə yürüş yapmaqları, idmanla, gimnastikla məşğul olmaları, üzgüçülüklə məşğul olmaları məsləhət görürük. Ünsiyyəti daha da artırmağı məsləhət görür. Yəni sosial şəbəkələrdən daha az istifadə etməkləri, telefondur, planşetdir, onlardan istifadəsini azaltmaq və daha çox insanlarla ünsiyyəti qurmağı, artırmağı biz məsləhət görürük.
Panik atak elə bir xəstəlikdir ki, yəni hər zaman qorxu, həyəcan, vahimə olur. Bütün bədəndə ağrılarından şikayət edir, ürək ağrılarından, mədə ağrılarından şikayət edir. Bu insanlar paylaşmağı xoşlayırlar. Yəni bir problemi kiminləsə paylaşmağı sevirlər. Ona görə biz onlara daha çox idman, yürüyüş və insanlarla ünsiyyət qurmağı məsləhət görürük. Şərafət xanıma sağlamlıq və rahatlıq bəxş etmək üçün üz tutduq, uzun illər Türkiyədə çalışmış və bu yaxınlarda Harmoniya Klinikasına dəvət edilən, insan anatomiyası və fiziologiyası elminə dərindən yelənmiş Oktay Əlioğlunun yanına. Oktay həkim bioenerji sahəsindəki bacarıqlarından istifadə edərək, şəfalı əlləri ilə iştirakçımıza öz müsbət enerjisini ötürdü. Şərafət xanım da əsasən, yıxılmadan yıxılıbdır, əzilmələr var. Əzildiyinə görə də onun sinir sistemləri biraz əzilmiş durumda. Belində o sinir sistem əzildiyinə görə belində ağrılar var. Ağrıların nəticəsində də onurğa sütununu düz tuta bilmir. Biz əlimizdən gələni elədik ki, o deyirdi ki, biz doğru dürüst uzana bilmirəm. Amma mən işte, çalışandan sonra o doğru dürüst uzandı. Məndən, yəni biz işlədik, ağrılarını biraz azaltdıq. Şərafət xanımda əsasən sinirlərin sıxışması gördüm mən. Bir də yaş öz işini görür. Əlimizdən gələn elədik ki, biraz yaxşı olsun. Ötən verilişlərimizdə də izlədiyiniz kimi Hacı Nuranla İkinci Həyat verilişinin komandası və şəxsən Hacı Nuranın təşəbbüsü ilə İlhamə xanımı narahat edib kompleks yaradan zahiri görünüşünü dəyişmək üçün prosedurlar davam edir. Peşəkar estetik stomatoloq Şamil Rızayev onun bütün diş problemlərini həll etməyi tam təmənnasız öz üzərinə götürüb. Peşəkar həkim artıq İlhamə xanımı çürümüş dişlərdən azad edib. Son təmizləmə işləri bitəndən sonrasa stomatoloji mərkəzinin laboratoriyasında onun üçün yeni dişlər hazırlanacaq. Fürsətdən istifadə edərək bir çox tanınmış sənət adamlarının da öz gülüşünü etibar etdiyi peşəkar estetik stomatoloqa suallarımız da oldu. Biz dişlərimizi necə qorumalıyıq? Dişlərin qorunması təbii ki ev şəraitində mümkünsüzdür. Yəni biz reklamlarda görürük ki, yəni gündə 2 dəfə fırçalanılsa dişlər sağlamdır. Uşaq vaxtından da bizə belə öyrədiblər. Yox, təbii ki o elə deyil. Diş fırçalanması sadəcə diş ərpinin götürülməsidir və ağızda hansısa bir bakteriyanın yəni 50%-in azaldılmasıdır. Dişlərin qorunması ən əsası professional təmizlənmə olmalıdır həkim tərəfindən. Yəni ildə bir dəfə də heç olmasa qanunlu protokolun ildə 2 dəfə olunmalıdır. Heç olmasa ildə bir dəfə olunsun ki, ağız boşluğunda olan diş daşları da, diş ərpidir, onlar dişlərə ziyan etməsin. Ona görə diş daşları özü artıq bir ərpdir ki, yığılır orada diş ətində, diş daşları yığılır dişlərdə və sonradan başlayır karisə yaratmağa. Bu hamısı çürüməyə gəlir səbəbi olur. Estetik stomatologiya sözünü son dövrlərdə tez-tez eşidirik. Bəzilərimiz bunun mənasını və fərqini anlamırıq. Hər kəsin rahatlıqla müraciət etdiyi peşəkar həkim Şamil Rızayevdən estetik stomatologiyanın nə olduğunu soruşduq. Estetik stomatologiya aid o deyil ki, yəni biz dişləri qoyduq və salam qəşəngdir, ağdır, o estetik düzəlib. Yox, estetik stomatologiya ona deyirlər ki, düzgün protokola uyğun işləməndə foto şəkilləri olmalıdır. Pasiyentin DST deyirik biz ona. Yəni kompüterə tam olaraq onun ağız boşluğuna uyğun olaraq cifravoy dizaynla yığırıq. Ondan sonra pasiyentə ümumiyyətlə belə deyək də texnikin əli ora dəymir kobud şəkildə desək. Yəni bu bütün cifravoy sistemi ilə düzəlir. Ona estetik stomatologiya deyirlər. Yəni dişin rəngi, dişin saçına uyğun, diş ətinin, dişin rəngi, yəni üzünə uyğun seçilir. Pasiyentin üz quruluşuna mütləq yaraşmalıdır. Gözəl görünüşün əsası elə gözəl təbəssümdür.
rahat ve güvenli təbəssümünüzü yalnız peşəkarlara emanet edin. Bir çox sevilən mahnılara yazdığı sözlər, dillər əzbəri olan nəğməkar şairə Şərafət xanım ayaqlarında olan ağrılardan şikayət edirdi. Artıq vəziyyət o həddə çatıb ki, onun yeriməyə də taqəti qalmayıb. Şairə xanımın ayaqlarında olan damar xəstəliklərini müayinə və müalicə etmək üçün yenə üz tutduq uzun illər Rusiyada və Türkiyədə iş təcrübəsi keçmiş peşəkar invaziv radioloq, damar mütəxəssisi Ramiz Zeynalovun qəbuluna. Şərafət xanım, sizin ayağınızda yeni deyil, köhnə, uzun müddətə məruz qalmış, uzun müddətdən sizi narahat eləyən damar yetməzliyi var. Bu gördüyünüz ayağınızda olan ləkələr, damar bax belə şişkinlikləridir, bax belə. Görürsünüzmü? Üstəlik tromb olub-olmamasını Dopplerdə baxıb müəyyən eləyəcəyik. Ayağınızda artıq üzərində görürsünüz, var isə bağlı, eyni zamanda istiliyi olan İltihabı proses var və yara var. Şərafət xanımın timsalında peşəkar həkim onu da qeyd etdi ki, hər kəs damar xəstəliklərini çox ciddiyə almalıdır. Şərafət xanımı müayinə etdik. Vətənimizə, xalqımıza uzun illər bədii elmi töhfələri ilə seçilən bir xanımdır. Baxmayaraq ki, ağır həyat şəraiti keçirib, yaşı, maşallah, 81 yaşı var. Sevindik ki, onu qəbul etdik, ona da bir öz köməyimizi göstərə bildik. Mütəmadi olaraq, həkim müayinəsinə getməklə siz gələcəkdə baş verə biləcək ağır nəticələrdən özünüzü sığortalamış olursunuz. Demək istəyirəm ki, ümumiyyətlə, varikoz xəstəliyi 20-30 yaş dövründə əmələ gəlsə də, xüsusən xanımlarda əmələ gəlsə də, rast gəlməsə 40-50 və üzərə yaşlardadır. 20-30 yaşlarında üzə çıxsa da, pasiyentlərin bizə müraciəti 40-50 yaşları və üzərə olur, xüsusilə xanımlarda olur. Bu səbəbdən də gecikmiş bir fazalarda olur, gördüyünüz kimi xanımda necə idi ayaqlarındakı vəziyyət. Bu vəziyyətdə endovenöz lazer ablasiyasını tətbiq etmək mümkündür. Bütün dünyada istifadə edilən ən son avadanlıqlarla işləmək, müasir tibbin yeniliklərinə bələd olmaq, dünya praktikasında qəbul olunmuş metodlarla uğurlu müalicə və əməliyyatlar icra etmək Ramiz Zeynalının qarşısına qoyduğu əsas məqsədlərdən biridir. Bu müalicə metodu uzun illər öz təsdiqini tapmış bir metoddur. Bu zaman az travmatik olmağı ilə yanaşı, qansız, narkozsuz, ağrısız, xəstəxanada pasiyentin qalmamağı ilə, yəni yarım saat əməliyyatdan sonra pasiyent normal həyat tərzinə qayıdır. Ayağında kəskin yaralar olmur, balaca bir dəlikdən müdaxilə olunur. Bütün həkimlər hər zaman eyni sözü deyir. Həkimə vaxtında müraciət edin. Bəs görəsən biz damar xəstəliklərimizin olmasını vaxtında necə bilə bilərik? Bu xəstəliklərin ilkin əlamətləri nədir? Ayaqda səhərdən, yuxudan durandan sonraki, axşamki dövrə qədər ayaqda şişkinliyin olması. Ayaqda ağırlıq hissi, ağrı yox, ağırlıq hissinin olması, qaşıntı hissinin olması. Bu vaxtında, son dönəmdə çox adamların ayağında qaşıntı olub, gedirlər qaşınma əleyhinə, dərmanlar qəbul edirlər, hansısa bir mazlar sürtürlər. Simptomatikanı aradan qaldırlar, amma xəstəlik özü qalır. Deməli, burada bizdə nə lazımdır? Qaşınma, ağırlıq, narahatlıq, şişkinlik və xüsusən damar görüntüsünün vizual olaraq görünüşdə pozulmasını gördüksə, mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Peşəkar həkim Hacı Nuran ilə ikinci həyat verilişinin tamaşaçıları üçün də bir xoş xəbər verdi. Bu nömrələrlə əlaqə saxlayıb qəbula yazılan verilişimizin daimi tamaşaçılarını Ramiz Zeynallı tam ödənişsiz konsultasiya edəcək. Şərafət xanımın kardioloji müayinələrini isə uzun illər İran və Türkiyədə təhsil alıb çalışmış peşəkar kardioloq Günay Qasımovaya əmanət etdi.
Şərəfət xanımı müayinə elədik. Şərəfət xanım bizə müraciət etdiyi zaman şikayətləri var idi. Şikayətlərini dinlədik və müayinə etdik. Müayinə sırasında heç bir ciddi problem olmadığını aşkara çıxardıq və Şərəfət xanıma dərmanlar yazdıq. Hacı Nuran ilə ikinci həyat verilişi hər zaman müraciət edən iştirakçıları peşəkar həkimlərə əmanət edir. Komandamız bir çox şeir və poemaların müəllifi, nəğməkar şairə Şərafət xanımı, tibb üzrə fəlsəfə doktoru, onkoginekoloq Günay Məmmədbəylinin qəbuluna apardı. Şərafət xanımın 80 yaşı var. Bu yaşda əsasən qadınlara ginekoloqun yanına getmək kimi belə bir təklif gülüncdən başqa bir şey doğurmur. Amma mən hər bir verilişlərimizdə, keçən verilişimizdə də bunu xatırlatdım ki, xanımlarımız əsasən daha çox menopauzal vaxtı ginekoloqun və daha çox onkoginekoloqun nəzarətində olmalıdırlar. Çünki məhz bu vaxtı hüceyrələrin bölünməyi, hüceyrələrin zamanında bölünüb və belə apoptoz deyilən, yəni ölməyi prosesində problemlər yaranır və bu zaman onkoloji xəstəliklər tam nəzərə çarpmağa başlayır. Bir müddət Avstriyada çalışan, 50-dən artıq elmi iş və ona yaxın xarici ölkədə təcrübə keçmiş onkoginekoloq Günay Məmmədbəyli fürsətdən istifadə edib xanımlara müraciət elədi. Sizin bir probleminiz olduqda bunu həkimlə bölüşməyə utanmayın. Siz gəlin həkimə, kəş ki burada ciddi bir problem olmasın, cüzi bir müalicə ilə və ya hətta heç müalicəsiz sizlə vidalaşsaq və hər zaman nəzarətimizdə olsaq, bizim də işimizi rahatlamış olarsınız, öz səhhətinizi də düşünmüş olarsınız. Çünki belə bir xəstələrdə biz çox zaman dəridə olan problemlərdən qaynaqlanan onkoloji prosesləri, süd vəzində olan onkoloji prosesləri diaqnostikasında yubanmış oluruq. Zərbə xanım illərdir ki, yataq xəstəsidir. Hacı Nuranın təşəbbüsü ilə komandamız ömrünün bu ahal çağında xeyirxah insanlara ümid edib, pənah gətirən Zərbə xanımı da tək qoymadı. Peşəkar həkimlərimiz bir neçə ildir yatağa məhkum olan Zərbə xanımı müayinə etmək üçün onun yanına yollandılar. İlk olaraq 20 ildən çox iş təcrübəsi olan peşəkar və xeyirxah həkim psixonevroloq Vüsal Əzimov Zərbə xanımı müayinə etdi. Zərifə xanımda əzələ gücü tam normalda, norma daxilində, həm ayaqlarda, həm əllərdə, hər ikisində norma daxilində bütün reflekslər alınır. Sadəcə olaraq Zərifə xanım uzun müddət yataq rejimində olduğuna görə stres problemləri yaranıb, yəni yuxu pozulmaları olub, hərəkət olmadığına görə biraz gərginlik var, ağlamağa daha çox meyillidir, baş ağrıları bəzən olur, bəzən darıxmalar, sıxılmaları olur. Ona uyğun da inşallah biz müalicə yazacaq. Yəni nevroloji tərəfdən nə gərəkirsə müayinələri elədik və dərmanları yazarıq, inşallah effektlər də alınacaq. Vüsal həkimin diaqnozundan sonra hazırda Harmoniya klinikasında çalışan, öz enerjisi və peşəkarlığı ilə uzun illərdir ki, hər kəsə şəfa bəxş edən Oktay Əlioğlu Zərbə xanımın ağrılarını azaltmağa çalışdı. İki ildir bu xanımın ayaqları sınmış durumda idi. Əzəli və damarlarda demək olar ki, gücsüzlük əmələ gəlmişdi. Əlimizdən gələn etdi ki, ayaqlarda bərabərlik yaransın. Bir ayağında sınmış ayaqda qısalma getmişdi. Allaha şükürlər olsun ki, elədiyimiz müalicə
öz effektini verdi. Xanım da çok razı kaldı. Elimizden gelirledik. Biraz da yüngülleşme getdi, rahatlanma getdi. Benim gördüğüm kadarıyla ameliyata ihtiyaç yoktu. Diz kapaklarında da problemler var. Yani o diz kapaklarında da problem olduğu için eğer bunu ameliyat edilirse bunun omba sümüğünden gelen damarlar da orada da yıpranmış durumda, yani yorulmuş durumda. Onları eğer ameliyat ederse bu hanımda gezme durumu daha da pisleşer. Yaxşı olar ki buna yüngül müalicələr olunsun ki hanımda güc əmələ gəlsin, immunitet güclənsin və xanım ayağa qalxa bilər. Zərfə xanımın travmatoloji müayinələrini isə tanınmış və peşəkar ortoped travmatoloq Sənan Aşrov etdi. Xəstəmiz 65 yaşında bir qadın, uzun illərdir, 5 ilə yaxındır, çətinlik çəkir yeriməsində, demək olar ki, tam yerimir. 2 il bundan qabaq da sol ayağından bir travma alıb. Hal-hazırda gördüyümüz sol ayağında pəncə nahiyəsində bir deformasiya var, ayağında bir 5 santimə qədər qısalıq var, belində ciddi ağrılar var, müayinə etdiyi, ayağında bir nevroloji statusu var, hərəkətsizdir, ayaq üstə dura bilmir. Müayinəmizi etdi klinik, xəstəyə rentgenoloji müayinə tələb olunur. O yüzden xəstəyə bir aşıq baldır və bel çanaq rentgeni çəkib, ondan sonra daha doğru diagnozunu təsdiqləyib müalicələrə başlamaq lazımdır. Qeyd edək ki, Rusiya və Türkiyədə təhsil almış Sənan Aşırov bugünə qədər bir çox mürəkkəb, qeyri-adi və riskli əməliyyatlar icra edib. Zərfə xanım yeriyə bilmədiyi üçün onun müayinələrini yalnız ev şəraitində etmək mümkündür. Hacı Nuranın şəxsi təşəbbüsü, peşəkar həkimlərin dəstəyi ilə bundan sonra da tez-tez onu nəzarətdə saxlayacaq. Ötən verilişimizi izləyənlər yəqin ki bu müraciəti xatırlayacaqlar. Yanıb, pul lazımdır, kömək lazımdır. Şəmkir rayonunda yaşayan bu ailənin səsinə səs verən tapıldı. Şəmkir Xeyriyyəçilər Birliyi və Hacı Nuranın təşəbbüsü xeyrxah həkimlərin dəstəyi ilə Üzeyir əməliyyat olundu. Uşağı müayinə elədik və mütləq şəkildə uşağın hospitalizasiya olması vacib olduğunu valideynlərinə bildirdik. Ertəsi günü Tural müəllimin köməyi ilə uşaq valideynləri ilə bir yerdə xəstəxanamıza daxil oldu, xəstəni cərrahiyyə şöbəsinə yerləşdirdik və dərhal müdaxilələr başlandı. Cərrahiyyə şöbəsinin kollektivinin köməyi ilə, reanimatoloqların köməyi ilə, Ümumi Kür Qəsəbə Xəstəxanasının kollektivi, Şəmkir Səhiyyəsinin kollektivinin köməyi ilə uşağa hansı dəstək lazımdır, müalicə, cərrahi, müdaxilə, hamısı öz əksini tapdı. Nuran müəllimin Şəmkirə gəlməyi, məhz Üzeyir Bala ilə məşğul olmağı, onunla maraqlanmağı bir də onu göstərir ki, xeyir əməllər hələ ki davam edir. Üzeyir xəstəxanaya yerləşdirildiyi gündən Şəmkir rayon, Kür qəsəbə xəstəxanasının bütün həkimləri onun əməliyyatı üçün əllərindən gələni əsirgəməyə bilər. Qarnın ön divarının və sağ döş qəfəsinin sağ yarısının ikinci, üçüncü dərəcəli yanıqları ilə daxil olub. Eyni zaman sağ əlin və sağ əlin uç hissəsinin yanmasına daxil olub, üçüncü barmağın 4-cü dərəcə yanığından daxil olub. Hal-hazırda xəstəmizin vəziyyəti stabildir. Bundan sonra müalicələr taktikalarımız davam edir. Müalicə taktikalarımız ondan ibarətdir ki, hələlik o 3-cü dərəcəli yanıqlarımız biraz tamam düzəlsin. Düzələndən sonra baxacaq ki, vəziyyətə ki, artıq dəri köçürməyinə ehtiyac var ya yoxdur. Əgər dəri köçürməyinə ehtiyac olsa, onu da edəcəyik uşağa. 2 ilə yaxındır ki, bir çox imkansız ailəyə yardım edən Şəmkir Xeyriyyəçilər Birliyinin bütün üzvlərinin bir məqsədi var – xeyrxahlıq. Elə insanı xoşbəxt edən də məhz budur. Mən bu fürsətdən istifadə edib
Samirə həkimə həmişə minnətdarımı bildirirəm. Çünki Samirə həkim və Gənc Təbiblər Birliyinin həkimləri burada Samir həkimdir, Aybəniz həkimdir. Bunlar həmişə, hər zaman bizə dəstək olublar. Hər bir zəngimizdə ürəkdən özləri gəliblər və hər bir xəstəmizi müayinə ediblər. Hətta Samirə həkim xəstələrimizi müayinə edəndə ərzaq payilədə gəlib həmişə ziyarət edib. Hər birinə minnətdarımızı bildiririk. Yalnız valideynlərimizdir ki, bizi təmənnasız sevirlər. O valideynlər ki, bizi dünyaya gətirib, bütün ömrünü bizə həsr edib, ağlayanda ağlayıb, güləndə gülüb. Əlbəttə ki, bugün ən çox sevinən Üzeyrin valideynləridir. Mən Məhlədə Qartov qazırdım. Uşaq kiptilnikə su qoyulub, kiptilnik üstü açıb. Mən içəri gələndə gördüm, kiptilnik qarının üstə və o ucundadı. Yanıb, yəni pis vəziyyətdə idi. Sonra sağ olsun doktorlarımıza təcili yardım çağırdım, balinsaya götürdük. Doktorların sayəsində yaxşılaşdı. Təşəkkür edirəm, indi də ki, yaxşıdır, inkişafa doğru gedir, qutarır. Hazırdan qardaşımız başda olmaqla Turar qardaş, Samirə xanım Kür qəsəbəsinin baş həkimi, Samir qardaşımız Cərrah şöbəsinin müdürü. Sağ olsunlar, dərin təşəkkürümü bildirirəm. Sağ olsunlar, bizə köməklik elədilər, bizə öz qayaqlarını göstərdilər. Bizim həkimimiz də sağ olsun, Eşən doktor əməliyyatı edən odur. Ona da dərin təşəkkürümü bildirirəm, sağ olsun, var amana. Bu uşağı o əməliyyat edib, öz əlindən gələn köməkliyi edir. Hacı Nuran ilə ikinci həyat verilişini hər dəfə bir insana həsr edirik. Bu dəfəki verilişimiz isə kimsəsizin kimsəsi olan, şərdən, böhtandan uzaq, xeyir əməllərdən qalmayan, qısa həyatda böyük işlər görən insanlara həsr edirik. Yazıb yaradan qadınlara, gülüşü ilə dünyamızı gözəl edən körpələrə, dərdimizi dərdi bilib başımıza sığal çəkən, nəfəsi ilə, ruhu ilə ömrümüzə işıq saçan analara həsr edirik bu verilişi. Xudaya, bəndəni etmə aciz, etmə ac, onu özündən nadana möhtac, nadana möhtac, nadana möhtac. Talim qəribə, oyunları var, İsmətlə insanı hər zaman sınar. Kimini eyləyir, kiminə möhtac, kiminə bəxş edir qızıldan bir taç, qızıldan bir taç, qızıldan bir taç.